Hər il artan büdcə gəlirləri və xərclərinin gələndə il artması proqnozlaşdırılır. Həm neft həm də qeyri-neft sektoru üzrə də yüksək göstəricilərlə davam etdirən Azərbaycan iqtisadiyyatının gələnilə üçün proqnozlar dəyə keçəndir. Maliyyə Nazirliyinin açıqladığı büdcə proqnozlarında orta aylıq əmək haqqının da artacağı görünür. Bəs hansı sahələrə ayrılan vəsaitlər daha çox artacaq? 2022-ci ilin dövlət büdcəsində təhsil xərcləri artırılacaq, əmək haqqlarında artım var olacaq. Maliyyə Nazirliyinin açıqladığı 2022-ci ilin icmal büdcə proqnozunu şərh edən Millət Vəakili Vüqar Bayramov deyir ki, gələn il əmək haqqlarında artımlar planlaşdırılır. Azərbaycan iqtisadiyyatının daha da güclənməsində mühüm rolu olan qeyri-neft sektorunun inkişafı gələn ildə prioritet məsələlərdən biri olacaq. Hətta maliyyə hesabatına əsasən 2024-cü ildə qeyri-neft sektorunun gəlirləri 50 faizlik bəriyə də hışaxacaq. Gələn ilin dövlət büdcəsində neftin qiyməti 45 dollardan götürülüb. Büdcə gəlirləri ilə yanaşı gələn büdcə xərclərində də əhəmiyyətli bir artımın olacağı proqnozlaşdırılır. Qeyd etdik ki, 2022-ci ildə dövlət büdcəsinin gəlirləri 26 milyard 407 milyon, xərcləri isə 28 milyard 974 milyon manat məbləğində proqnozlaşdırılıb.